Mən belə də rahat Qaçırtmısınız da amma Cəmiləni. Qaçırtmışam, ancaq zorla heç kim heç kimi qaçırtmır. Bəli. O ailədən küsmək deyil, ay sizə quzu kəsim. O nəsə mən baş aça bilmirəm. İmam nikahı ilə ailə qurması xəbəri gəldi. Bunu necə qəbul eləyirsiniz? Mən nə bilim vallah. Uşaqlar nə desə mən onu eləyəcəyəm. Biz həmişə şad-xuram yaşamışıq. O bəzi qadınlar, bəzi insanlar imkan verməyib yaşamağa. Nə təri o Türkiyədən danışan qadın var. Bəli. Uşaqlar niyə axtarmayıb? Ələsgər niyə axtarmayıb? Niyə biz axtarmalıydıq onu? Harda? Kimdən ötürü, nədən ötürü o düzlərdə ölürsən? Ona ilk sualın nə olar Ələsgər dayı? Cəmiləni görsən ilk sualın nə olar? Mənim heç bir sualım yoxdur valla. Gəlsin balalarıyla şad-xuram yaşasın. Mən də kömək eləyərəm. Hər aydan aya ona pul göndərərəm.